Seyyid Şəfti Məmməd Baqir adlı bir nəfərdir. Necəftə yaşayırdı. Çox fəqir, fəqir bir insandır bu. Tapa bilmirdi nə yəsən. Bir dəfə əlinə pul düşdü. Bir neçə müddətdən sonra, belə deyə bir neçə aydan sonra bir ət aldı, gətirsin, fişirsin evdə, yəsin. Qaydanda dir bağışdırın. Gördü bir it, diyanı baxır onun əlinə. Hətta o qədər ki, deyir, sümükləri görünürdü. Və balaları da var idi. Deyir, o an elə anında qərar verdim hiç düşünmədən tez attım o qabağını dedim bu heyvandır Allah yaradıb bunun hiç danışmağa dili yoxdur mən nə isə bir şey tapıb yeyərəm bu şəxs idi ki mənim bütün həyatım dəyişdi vallahi Çox sərvətli insan oldu sonlarda. O deyirdi ki, o bir dənə o əməli idi, o xırdə əməli idi. Sadəcə anında eləmişdim və gözümdə keçilmişdi. Bilməzdim də, yəni belə bir şey olar. Bu qədər insan fəqirlərə məsələn yaxşılıq eləyirsə, bu öz yerində o da fikirləşir də, hə? Amma bu, deyirəm, bir heyvanın qabağına atdım, düşünmürdüm o vaxtda. Allah qədə ucaltdı. Anında baş verdiyinə aparırdı onu. Anında.